Mənim şəklimin səkin həvəsi uşaqların ekmeği ilə oynandı. Biləcərdən o tərəfə çıxmaq lazımdır da, yəni əvvəl axı nəsə eləmək lazımdır. Bax deyir ki, ikram yoxdur, deyir ikram gətir. İkram kimdir? İkram kimdir? Nə ikram var? Nə ikramı? Bura dayılma. Avtobus dayanacağına yumurta girirdim. Hanı bu avtobus? Şəxsi təsdiqat düşdü belə 2 dənə dəmir aparatın arasına. Qatır qarışdırıb verir. Pilavını da bəyənmədim. Pilav zoy. Yapış. Amma deyil. Hamının çantası gəlir, Rəsulun çantası yoxdur. Bir dənə rentikar götürmədim. Mən sizə görə İstanbul kimi yerdə ayağım pedala, əlim rula dəymədi. Orada yəni Sunqanı belə qoluma götürən kimi bu tərəfdən qoluma kimsə tutdu. Sən gələ bilərsən, numara gəlim, necə gəlim? Ayasofyaya girib gəliblər, evdə axşam müzakirə gedir. Ay nə oldu? O Ayasofyanın burası niyə belə qurulubdu? Fatih niyə belə eləyibdi? Nə bilim, o müzakirə ağılır. Mən səhv tramvaya minmişik. Özür dilərim abi, mən yanlış bilgi verdim də. Görün. Rəki belə bura. Bitdi. Bitdi mi? Bu qədər çay içməsən də yəni. Vaxt getdi Rəsul, başda gəlsin. Nə deyirsən? Şükür yaxşı olsun, sən nətərsən. Bəni də yavaş-yavaş. Ya bəlkə kameraya baxaq. Məncə belə başlamıyor. Mən də salamlayaq dostlarımı, hə? Dediyin kimi də bir dənə random bir şeydən başla, sonra salam dostlara girək. Hə, yaxşı. Rəsul, buralarda San Sebastian yeyirsən gələndən sonra. Valla, oradakı San Sebastian'dan sonra burada San Sebastian'a giriş eləyəmirəm. Tövbəsən yoxsa necə? Nəm valla, dayı çox dərinə düşə bilmirəm. Ora yaxşıdır yoxsa bura? Ora. Belə. Deməli bugün dostlar sizlərlə Türkiyə podkastımız çəkirik. Məqsədimiz Türkiyədə qaydanı danışmaq. Sən kəsməyin də bunu. Rəsul, bu gün buraya dolana qədər mən bunu danışıb qutaram. Giriş edərəm bu videoya. Abi yəni mən də buranın yerlisiyim də günə çay içmədən başlayamıyorum. Başlamıyor musun? Hayır. Və o qədər yerirsən ki, hamı səni ərəb dilində danışır. Bəli, hamı məni ərəb kimi tanıyırdı. Deməli bugün Türkiyə vloqumuzun ilk podkastını çəkirik deyək. Danışa da bilmədim. O qədər həyəcanlıdır ki, yəni gərək ərəb dilində danışasınız ki, o başa düşə də. Yəni yerli olduğunu belə hiss eləyə bilmir, çünki hamı ona ya ingilis dilində, ya börəkçinin qarşısından keçirən mənə ərəbcə söz deyirlər. Nəm kumpir alanın qarşısından, kumpir satanın qarşısından keçirəm, salam aleykum deyib ərəbcə söz deyirlər. Ben Türkçe biliyorum diyorum, sonra devam edirlər. Bu da bizdenmiş. Bu da bizdenmiş, evet. Azerbaycanlıyım dedim sonra, o Azeri kardeşlerim, merhaba falan diyenler de var idi, təbii ki. Hələ də mən şeydəyəm, sən deməli aldığın valiz, aldığın təsbihdən daha ucuzdur. Bəli. Deməli gənclər, Şamil bəy bir təsbih aldı. Həmin təsbih valizdən daha baha idi və təsbih satan dayı yəni bizə həyatımızla bağlı bizə tövsiyələr verirdi və hətta sonunda bizi qucaqlayıb öpdü. İndi o dayının marketinqidir, açığı o bax fərqli yanaşmalar var. Məsəl üçün mən də alverçi kimi tanıyırsınız, çoxunuz da demək olar ki, bezdirmisiniz də mənə ki, alverçisən, sən gördüyünü satsan, aldığını satsan. Dayının fərqli taktikası var. Fikir verdim dayıya. Birinci, sənə xoşuna gələn bir məhsul göstərir, sonra səni tərifləyir və həqiqətən adam yalan danışmır. Yəni mən baxdım ki, adam yalan danışmır, sadəcə duyğu satır. Baxın, incə məqam damarıma toxunan, bildi ki, bunun nədən xoşu gələ bilər. Bu xırda şeylər onun marağını çəkmir. Qeyri-adi bir şey verməlidir. O məşhur təsbih ondan sonra gəldi. Həm də ki, o təsbihin nəsə aurası var idi. Bilmirəm, hələ də tutamıram ki, o təsbihdə nə şey var da, qoxusu falan çəkirdi adam. Yəni onun belə qoxusunu alandan sonra dedim, yəni təsbih almalısan. Və arxa fonda mən bunları gəlin dayı, çıxın mağazadan, çıxın təsbih almaqdan çıxmırlar. Əslindəki ən böyük peşmanlığı deyirlər də onu. Bizdən market servənimiz deyək də, hər marketdə bir dənə. Dayı bunu neçəyə versən? Burada nə satsan? Amma Rəsul, sənin də ki, o gözəl bir xatirən var idi. Bəlkə onu izləyicilərə deyək. Hansını? Dostluq, yoxsa? Məncə o detalları, Ortaköy sahilində deməli uşaqlar bir hadisə baş vermişdi, amma biz o hadisəni danışmaq hal-hazırda istəmirik. Yəni istəmirik deyəndə hadisənin azından bir ucundan qulağından deyək. Hadisə odur ki, mən hadisədən xəbərsiz idim. Yanlış anlaşılma deyir. Amma bu yanlış anlaşılma Rəsulun demək olar ki, bir həftə bütün trend manşet olmasına səbəb olub da. Yəni adam trend manşet siz trend manşet elədiniz də, yəni normal bir hadisə. Çünki mən xəbərim yox idi. İndi xəbərin olmamağı heç də kabusuna çevrildi yoxsa yox. Yəni gecə necə idi? Sənə söz atmaq. Rəsul niyə belə elədin? Yəni təsəvvür et, səhər durmusan, çay içsən. Birdən-birə yenə o xatirəcanlar birində Rəsul sən də verilərdin, getdi də. Deməli, danışırsan sən. Danışa bilər əslində. Bilsəm aparat da gətirərdim ha. Yəni Rəsulun şəkil həvəsi bir növ dostlarını orada dar bir vəziyyətə saldı.
Əkməyi ilə oynadım da Nurlanın. Burada hal-hazırda Yaxşı, bu qədər bəs. Deməli uşaqlar, mənim şəkil həvəsim, yəni mənim şəklimin səkin həvəsi uşaqların əkməyi ilə oynandı. Yəni uşaqlar qazana bilmədilər nələrisə və mən buna mane oldum. Bu qədər bəsdir məncə. Mən bu oyunda almanın özü böyük şeydir. Yəni mən əslində xəbərim yox idi nələrsə qazanacaqlar. Mən ona mane oldum. Və bir şey var ki, bax, biri var bir şey edəsən boynuna almış qaçasan onunla. Biri də var könlümüzü almağa çalışasan da. Misal üçün Yəni San Sebastian əslində sənə 3 dənə də aldıra bilərdi. Amma orada mənim sənə jestim də oldu ki, insafa gəldi. İnsafa gəldim dedim. Bu qədər də yoxdur yəni. Başqa şeylər də sınıyar. Yapılırmı belə? Amma dadı pis deyil də. Yaxşı idi məncə. Yəni ən azından daddan əlavə məkan və oranın ab-havası daha çox önəm daşıyırdı. Çünki istər-istəməz Qalata Kulesinin qarşısındasan və təsəvvür elə ki, Tarkov kimi yerdəsən də belə. Ətrafında demək olar hər ölkədən turist var, Özbəkistan falan filan. Bu arada Özbəkistanlı bir qızın həmin dəqiqə şəklini də çəkdi Şamo. Orada yəni San Sebastian'a çay içmək maraqlı idi. Şəkil deyəndə yardımlaşmaq deyil. Yardımlaş, köməkləşmək. O da mənim şəklim çəkdi. Yaxşı, elə olsun. Nə gərək vardı bu qədər? Bu detaya nə gərək vardı? Hətta sən sonrasını qaçdın. Sonra Əlcəzairə bir də vardı. O da Taksim meydanı. Sonra mən ayrıldım, vapurdan Üsküdara keçdim. Biz də orada Taksim meydanına gəldik. Və nə belə. Orada Taksim meydanında qəşəng xatirə də saxlanılır. Ha. Maşınıma bir dənə Taksim anahtarıdır. Mən Qalatdan almışam. Qalata bir də Ayasofya. Var Ayasofya? Mənim Ayasofyam var. Prosta hədiyyə vermişəm. Gedi var. Artıq yoxdur. Artıq yoxdur. Var imiş də artıq yoxdur. Bu arada uşaqlar, əgər getsəniz mütləq vapurdan istifadə edin. Çünki çox qəşəng bir hiss yaradır. Yəni dənizin içərisindən keçirsiniz, qağayıların səsi, nə fərqli. Bu arada fikriniz vapurun dayanmağında olsun. Çünki mən baxırdım dənizə, öz-özümə beynimdə nəsə mahnı oxuyurdu. Bir də gördüm çönüm ki, vapurda heç kəs yoxdur. Yəni. Hamı düşür. Təsəvvür geri qayıtsan da ya. Həqiqətən elə bir hadisə baş verəcək. Gəldiyin kimi aparırlar. Ya da başqa bir yerə gəlsən, sən bura haraydı? Bura haradayım o. Bura haradayım, onu deyəsiydim. Amma pis deyil də, belə deyim, bir həftə Bakı əhalisi qarla tanış olarkən biz orada kutqamız əlimizdə qəşəng havada gəzirdik. Yəni günəş qəbul edirdi. Yəni həqiqətən oranın havasında bir fərqlilik var. Onu burdakılara deyirəm, misal üçün telefonla da şəkil çəkirəm, baxıram ki, buludlar belə bir fərqli düşür də, bir atmosfer fərqlidir. Bakıda abartma istərsən. Həqiqətən elədir. Ya sağ çöldə burada da şəkil çəkək, lap düşək bulvarda çəkək, dənizin kənarında. Bir də Üsküdarda çəkdiyim şəkillər yan-yana qoyaq. Lap eyni saatlar olsun, günəşin düşmə bucağının necəsə elə eyniləşdirək də. Burada çəkdiyində sanki havaya bir toz torpaq səpmirsən. Palçıq çıxır da, yəni şəkil palçıq çıxır. Başa orada çəkdiyin şəkil çıxır, burada çəkdiyin palçığa dönür. Uşaqlar, mən ərinmədim orada. Məşhur serialların çəkildiyi məkanlara getdim. Dostlarım da storylər izlədilər, gördülər və təsəvvür edin ki, Beylərbeyinə getdim. Yəni o qədər məsafə qət etdim ki, Yaprak Dökümünün çəkildiyi evi görüm. Bu arada bizi aldadıblar. Oğuzla Alicəzanın evi yaxındır. Yəni taksilə zaten getmə məsafəsi yoxdur. Aşıq Memnunun çəkildiyi məkandadır ki, bir tramvay, 2 avtobus dəyişdim və ortada bir mitinqlə qarşılaşdım. Orada bir dənə bayraq var idi, mavi rəngdə idi, üzərində Türk bayrağını oxşardı. Mən onu Türk nəsə bayrağı deyirlər. Göytürk deyirlər. Göytürk nəsə bayrağıdır. Mən onu bilməmişdim o bayraq olduğunu. Coğrafiyanın yeni sifəqə oxuyur. Hə. Ya tarixi. Yolun bu tərəfində bayraqlı insanlar belə əllərini qaldırıblar. Bu tərəfdə də polislər belə aynalı aparatlı nəsə dayanmışlar. Hə. Mən də avtobusdan keçsəm dedim, ay Allah, bir serial da burada çəkiləcək deyə başıma işinə gəlməsin. Salamat gedim, qayıdım işinə. Getdim Xalça muzeyinə. Aşıq Memnunun evinə. O da heç Xalça muzeyiymiş. Hər yerini gəzənmədim. Amma gəzdim müəyyən qədər. İndi sən deyirsən mitinqdən qarşılaşdım. Mən Budapeştdə qarşılaşmışdım. Adamların mitinqi bilirsən necədir? Elə bil çölə çıxıb 2 nəfər. Bu tərəfdə mitinqçilər siqaret çəkir, o tərəfdə o birisi siqaret çəkir belə. Max meeting yəni. Max meeting. Bu arada mən çox tez danışıram, başa düşməyə bilərsiniz. Düşəcəklər, narahat olmaz. Slow motion biri danışır, biri sürət danışır, ortaq yol tapacaqlar. Amma orada Avropanın mitinq anlayışı da başqadır. İndi bizim istiqanlı mitinqlər də başqadır. Bir də Yaprak Dökümünün içərisinə girmək olmur evinin. Amma Aşıq Memnuya girmək olur, orada pulsuzdur. Yaprak Dökümünə elədim girim. Dedim, biri çıxdı içəridən, dedim, abi bir içeri girib çıxa bilir miyim? Dedi, yox, burası iş yeri. Dedim, bahçeye girib çıxacağam. Dedi, yox, olmaz. Alınan iş deyil. Olmaz ha. Belə də ki, bu dəyərli məlumatı nəyə nəsəndir? Bəlkə bir Yaprak. Bəlkə getmək istəyən var. Bəlkə onlar silah atmağa getmək istəyir. Silah atmağa da getsinlər, Duran əminin kafesinə getsinlər, Yaprak Dökümünə getsinlər. Çünki mən Türkiyənin ən çox izlənən seriallarına məlumat verirəm. Hə, indi mən də Duran əminin kafesinə getdim. Əslində mən ora gedirdim. Prosta mən Üsküdarda olduğumu bilmirdim. Mən vapura qayıdandan sonra xəbərim oldu ki, Duran əminin yeri oraymış. Təsəvvür yanına qədər gedirsən, o şiforun yanında geri qayıtsan ki, hardaydı bura.
Vallahi. Bu arada orada rahat hərəkət edə bilərsiniz Google Maps-dən. Çünki həqiqətən Google Maps-də hər şey rahat qeyd olunur. Bir də otobüsün nerede proqram var, ondan danışarsan, orada adda qeyd edərsən, görsünlər. Əslində olan. Niyə? Zorlu sentrə gedişimiz. Çünki o ilk günlər idi də. İlk günlər də amma Google Maps deyir 60 neçə, nə bilim neçə. Valla mən sonraki günlərdə tək getdim. Google Maps-da rahat hərəkət etdim. Ümumiyyətlə mən bir yerdə damarım artdı. Yəni bildiyin avtobus dayanacağına yumurta girirdim. Hanı bu avtobus? Hə, orada olur arada hər şey. Beşini qaçırmır ha. Həmin o gəlmir. Amma göstərir ki, gələcək. Yəni ümidin ölməsi gəlir. Hə, gec gəlir bəzən. Hə, gec gəlir, heç gəlmədi. Beşiktaşdakı hansıydı? Onun üstünə iki dənə film çəkdilər, bir dənə aktyor gördüm, hər şey gördüm o gəlmədi. Uşaqlar, deməli orada məşhurlarla qarşılaşdım. Şükür Özyıldızı gördüm. Orada set idi. Bu arada biz seriallarda baxırıq ki, tutaq ki, maşın səhnəsi varsa haralara gedib gəzirlər. Amma Bebəkdə 2 tur vurdu. Yəni bir də mahnı Bebəkdə 2 nəsə. Bebək tur atalım. Hə, ondan. Bebəkdə 2 dənə tur vurdu. Deməli, yəni serialda onu evirib-çevirib göstərəcəklər ki, bu çox məsafə qət edir. Bu Şamı orada başqa bir ünlünü gördü, Yiğit Kirazını. Prosta Yiğit Kirazının olduğunu bilmədən gördü. Və dedi ki, Rəsul, o da ünlü deyilmi? Orada Rəsul dayanar. Yəni Yiğit abi bir selfie, o bir tər selfie. Əsas o tanıyırıq da, yəni də. Nəysə. Və hansı bu cəsarətsə durub onda ora etiketləmişəm ki, o mən story atacaq. Yəni nə əlaqə? Onun direkti də olub, yox sən story yox, bəlkə bir həftə sonra yox deyəcək bu nə? Bir ay sonra hətta. Bir ay sonra deyəcək bu kimdir bu, haran dəlisidir gəlmiş. Sonra mən taq edeyim. Yolu keçəndə məni tutub. Yaxşı şəkil çəkdirmişsən. Hətta onun belə ayda insan necə taksidən düşür də, yəni belə taksidən düşür, ölsün gedirdi də. Taksidən düşmüşdü o. O nədəsə düşmüşdü. Bilməm, şəxsi maşın yox, taksi idi, tam seçə bilmədim. Maşından düşdü, belə ölsün gedirdi də. Mən də yoxsa Rəsul bu da anal məşhurdur. Bu arada Yiğit Kirazcı indiki Leyla serialındakı Malidir. Və mən də məzlənmişlər, storydə yazmışlar ki, Nurla görüşməyə gedərkən sənə yaxaladım. Qardaşım, nə edirsən? Kanalda reklam verir. Nə var? Nə reklam? Nə sponsor reklam pulunu kim verəcək belə baxaq? Nə reklam? Nə reklam deyir burada? Nə reklam? Məşhur zarafatlarımız orada çox idi. Bir həftə bizə necə dözdün Rəsul? Pis deyildi belə. Yox əslində. Səninlə olmaq belə... Prosta səhərlər dura bilmirdik. Güya dedi ki, orada məsciddən azan səsinə gəlirik, durarıq. Əslində ilk gün durduq, azan səsi çünki çox yaxın gəlirdi və sonra anladıq ki, heç pəncərəmiz açıq qalıb. Biz bir gün açıq pəncərə ilə yatmışıq evdə. Küləkdə heç hiss eləməmişik. Ev necə sərin deyildi. Deyir, ev niyə isinmir, heç pəncərə açıq qalıb. Onu təsadüfən tapdım. Amma pəncərə bağlandan sonra bilmirəm, evdə havasızlıq mı oldu, nə oldu? Yəni Rubinlikdən keçdin də evdə, ev yox idi. Bu arada yəni dəhşət çay içirlər. Yəni bir həftədə bunu gördüm. Dəhşət çay içirlər deyəndə çay içən mən idim, dəhşət çay. İçirdin, o dönəmlə də içirdin. O Tefal dayanmadı, tank. Tank, hə, o ayıb olmasın, dəstəkçidir də, yəni Nurlan. Qalx o tefalı vur, yolcusu 2 dəfə gedəndə bir dəfə boş qayıtmamaq üçün o da çay götürüb gəldi. Biz qaldığımız yerdən danışmadıq. Qaldığımız yer əslində qaldığımız yeri tapmağımız belə oldu ki, bir dəfə iptal oldu. Çox ucuza tutduğumuz o məşhur yer. Nəsə özü iptal elədi. İkinci dəfə nağd idi. Nurlan nəqdən qorxdu. Dedi başımıza hər şey gələ bilər. Nəqd olmasın. Mən xəbərim olmadı. Ona görə onu da ləğv elədik. Üçüncü tutduğumuz gördük kartlandı və qismət imiş ha, bax fikir ver. O səmtdə, o camiada, o tərəfdə də normal yerə razı idi. Misal üçün bu Daydayın həm bizdən rəftarı yaxşı idi. Fahri abiyə buradan salamlar. Bütün hamı nömrəsini yaz da buraya da vizit kartlarını paylaş. Ortaqçı kebablar zət. Onları da biz vlog videosu çəkmişik də indi. Mən dedim onun üçün birləşdirib nəsə böləcəkdim onları. Onu ayrı paylaşırsın. O videoda bu podcast. Bildim, o podcastı buna qatmayacağam da. İndi girib onu buralardan bir yerdən linkini keçib izləyərlər. Daha maraqlıdır, daha şeydir. Orada heç nə də spontan çəkilir. Hə, ola bilər. Nə deyəcəkdim? O vlogu istəyirdim birləşdirib bir videosunu. Rahat yarım saat, 1 saat olar da. Belə baxan. Bookingdə qalmışdı ən son. Bookingdə idik mi? Qaydaq Bookingdə. Yəni Bookingdə olan o hadisələr, səhvlər deyək də, bir dəfə ev gəldi, sonra ləğv edildi, sonra başqası oldu və s.
Axırda elə qismət oymuş ki, gəldik o evə çıxdıq və o evdə də narazı deyildik. Və bir apartman idi, yəni otel deyildi, yəni apartman idi və apartmanın 4-cü mərtəbəsində qalırdıq. Şəxsi açarımız da vardı. Plənkəni çox belə İçəri şəhər. Andrabaydı, içəri şəhərdə həqiqətən. Amma belə şeydi, özü yaxşı idi və təmizliyi hər səhər yerinə yetirdirdi. Yəni fərah bir yer idi. Hər səhər yerinə yetirirdi. Rəsul bu gün heç bir şeyə ehtiyacımız yox deyib gedənə qədər. Soruşdum, dediniz yoxdur da. Nə dəxli var? Əslində ola ki, ilk gün təmizləyiblər, girmişəm. Niyə bizim otağa giriblər? Demişlər sizdən soruşam girməyəcək. Niyə bizim otağa giriblər? Sonrakı günlər. Girsin də. Çaş qalaya deyir girsin. Girsin də nəyin var ya? Nəyin olmasın sən? Zara'dan aldığı köynəyini oraya çapar. Mən. Hə, sən. Bir anda çaşdım, birdən orada qoyub gələrəm, nə salmışam mən? Nə salmışam son gün. Rəsulun aldığı ən dəyərli hədiyyə payladığı maqnitlər oldu. Hə, yəni əgər o aldığım maqnitlərdən 20 yanvarda bir stol açsam, yəni pul qazana bilərdim. 20 yanvar ehtiyacın yoxdur elə bu 28-də. Hər şey yolun qırağında. Keçsin qabaqsa. Hətta şey də ola bilər, Aşıqforda da sata bilərdim. Dağırəmə. O qədər də yox. İndi bizim izləyicilərin sualı çoxdur. Bunlar deyir ki, hanıda bu hangi para, hangi para ilə getdi, zəylə getdi? Bu sualı pas keçirik. Əslində çox belə pul xərcləmədik. Çünki xərcimiz çıxmadı. Mən endirimlə bilet almışdıq. Bilet çox endirimli idi. Yəni indiki biletlər 300-400 manatdır, amma biz gediş gəliş. Hətta gediş. Hətta gediş 300 manatdır. Əslində indikinin gediş qiyməti bizim gediş gəliş qiymətimiz orada 250 biz indiki gediş qiyməti bizim həm gediş həm gəliş qiymətimizə bərabərdir. Biz çox endirimlə almışdıq. Aha. O da mənim sərərim nəticəsində yəni. Biz deməli Türkiyəyə necə getməyə razılaşdıq? Bu barədə Şamil bir məlumat versin. Çəkilişdən çıxmışdım. Yenə əlimdə çantalar qaydıram. Maşının yanında bir də gördüm kimsə gəlir aşağıdan belə. Abi necəsən? Sən hara gedirsən? Birinci dərsdən çıxmışam, evə gedirəm. Evə gedirdi sanki. Sonra mən dedim, gəl mola de, mən mola gedirəm. Hə, bravoya getdin. Onda sən bilmirdin maşından oldum. Desən çantayı içəri atmışdım. Bir dənə çantam var da belimdə yoxsa. Maşınla indi xəbərim yox idi. Maşının nə olduğunu da bilmirdim. Nəsə dedim mola gedirik. Nəsə düşdük mola. Danışırıq belə. Mən də endirimlərə baxıram. Ümumiyyətlə fürsət qaçırma adam deyiləm də, yəni özüm bilirsən. Fürsətlər düşüb qalın belə qalmışıq. Və bu nə tərcümənin təkmil gedir. Nurlanı çağırsam, Nurlan deyir bir də gəlsin 3 ola. Fikirləşir də, o da xərci bölür, 3-cü nəfər olsa. Sonra Rəsula dedim Nurlan gedir. Bu sadə Nurlan xəbəri yox. Və Rəsul belə qaza gəldi. Getdi bir qərar verdi. Rəsul dedi səhər qərar verəcəm. O sırada Nurlan Rəsul da gəlir, sən də tərpənmirsən. Və Nurlan deyir ki, Rəsul gəlir, Rəsul deyir ki, Nurlan gəlir və belə. İkisinin də xəbəri yoxdur, amma ikisi də bir ki, hə, deməli o da getsə mən qalmayım da. Yəni sonradan razılaşdıq. Belə bir qərar gəldi. Amma yaxşı ki də getdi həqiqətən. Deyəsən manipulyator olmuşam orada. Yəni yaxşı ki də getdi. Nəsə belə təsirlərim olub da. Mən də dedim, bax çıxmaq istəyirsiniz ölkə xaricinə. Buna izah edirəm ki, vəsiqə ilə də gedə bilər ya, bir şey lazım deyil. Vəsiqə demişkən gedəndə getmişik, qeydiyyat aparırıq. Onların pasportu var, pasportdan qeydiyyat apara bilirlər. Məndə şəxsiyyət vəsiqəsidir. Şəxsiyyət vəsiqəmi uzatdım. Orada da əməkdaş götürməyə çalışırdı. Şəxsiyyət vəsiqəsi düşdü belə 2 dənə dəmir aparatın arasına. Yəni onu oradan çıxarmaq da biraz çətin bir prosesdir. Yəni bir yarım saat onun üzərində yəni ya skoç soxulur, ya dəftər soxulur, ya kardon soxulur. Yəni bilmədilər nə etsinlər ki, oradan şəxsiyyət vəsiqəsi qalxsın, yəni mən yola davam edə bilim. Yəni bəxtsizliyin də bu qədərdir, yəni. Onu da mən çıxartdım da demək olar. Dedim abi bu da. Bu şəxsə mənim video çəkib story atırdı həmdən də. Çox belə qəribə bir üz ifadəsi var, belə baxırdı ki. Mazlum. Görəsən nə olacaq yəni? Qəribanın yüzü gülərmi? Yəni həqiqətən də konkret. O sənə təyyarədə su dağıtdım. Və təyyarədə yeməyimiz gec gəldi. Yəni hamı gözümün önündə yemək yeyirdi və mən baxırdım. Gözlərimin önündə yemək yiyorlar və biri o başdan gəlir, laf başdan, biri arxadan gəlir. Və ortada da bizi, heç kim bizim yanımıza gəlmir. Amma orada da çay içdim abi 2 dəfə. Mən elə bildim çay vermirlər. Ona görə su və nədənsə yedim. O suyu da dağıtdım. Yəni Daşıq dağıdıq abi, mən dedim daha. Bir də qayıdışımız da. Qayıdışda da mənim başıma bir proses başıma gəldi. Deməli, hamının çantası gəlir, Rəsulun çantası yoxdur. Yəni bir çarəm qalmış ki, X-ray aparatının üstünə çıxım, özüm gedim fırlanım o tərəfdəki görüm nə baş verir orada. Gəlirəm belə neydi o? Qapalı yeri vardı. Hansı? Başımın arasında neydi o? Ha, şeylər deyirsən.
Bagajların çıxış yeri. Bagajların çıxış yerinə aralı ilə girirəm, başımı içəri salıram ki, nə baş verir burada. Orada insanlar belə deyir. Bizim çantamız oradadır. Bax gör nə var orada. Təbii çantalar oradadır, prosta gəlmir də heç biri. Obşi mənim çantam gəldi. Üstünə də belə qırmızı nəsə yapışdırıblar. Bu arada yəni dipnot kimi qeyd edeyim altda ki, mən dərman gətirmişdim orada. Dərman da nə dərman? Nə ürək dərman, baş ağrı dərman gətirmişdim. Deməli şeydir. Sumkanı belə qoluma götürən kimi bu tərəfdən qoluma kimsə tutdu. Sən gələ bilərsən, numara gəlim, necə gəlim? Dedilər bir dənə gir bu otağa. Dedim yaxşı girim də. Girdim otağa. Sumkanı belə aparatı qoydum X-ray aparatına. Sumka belə keçdi. Mən heç nə deyən olmadı. Mən də o birisi qapıdan çıxdım. Dedilər sən hara çıxdın? Biz səni yönəlmişik. Dedim mənə heç nə demədilər. Niyə qalmı ki içəridə? Dedilər təzədən qayıt. Qayıtmışam indi sumka əlimlə belə əlimin üstünə qoymuşam, baxıram. Aləm qarşımda, xanım sizdədir dərman. Yox, mənə dərman yoxdur. Bu çanta hara getdi? Qardaş bu sizdədir. Bu kimdədir falan. Mən də baxıram. Sonra bizim çantalar gəldi. Dərman məndədir. Sonra dedim ki, mən gəldim. Dedi ki, sən niyə dayanmışdın? Dedim ki, aparatdan çantam keçdi, amma heç sən demədiniz. Dedilər, ay dərman bundaymış. Biz bayaqdan bu qaqaşı axtarıb, qaqaş əlini üstünə qoyub dayanıb. O bir şeysən. Sonra çantamın içərisinə baxdılar. Dərmanlara baxıblar, bilər bu nədir falan filan. Dedim heç onda qohumlara almışam dərman. Sonra əlini belə alta saldı. Dedim alta niyə baxırsan? Deyir dərman yoxdur orada. Dedim day qoymuşam da dərmanın üstə alta niyə qoyum? Heç nə. Onlara baxdılar ki, mən keçdim. Sonra digər əməkdaşlar. Digər əməkdaş dediyində atmısan öz çantanı da üstümüzə. Valiz də ki, maşallah var, içinə sığdığını valiz. 23 kiloqram, 30-40 kiloqramlıq valiz idi. Yəni biz amma 23 kilo bagajımız var və cidden o bagajın içərisinə mən sığırdım. Son gün bölməyimiz hələ. Bunun lokumunu oraya qoy, bununkini bura qoy. 10 lokumu məndə, mənim paltarım onda, 10 kurtkası bunda. Yəni bölüşdürürdü da şəkilləri. Şeydə havaalanında sumkanın üstünə kurtka, bunu görməsində zət nə bilmirəm. Çox dəxilsiz şeylər var. Hətta o şey bu bagaja gedərmi? Bir ümid. Gedəcək narahat olma. Düşün Fahri abidən tərəzi almaqsa, nəmi? O tərəz də isə. Hamı ötür. Məndə 8 kilo daha heç nə artırma. 9 məndədir falan belə bir şey. Gözlə deyirəm orada hər bir yer var. Axırda çox belə bərbad şey. Mənim çantamı deyir, çantanın içində sənin şəf-şəfin var. Təsəvvür et, çantanın içində dəxilsiz şeylər çıxır. Skot çıxır, şəf-şəf çıxır, diş fırçası çıxır. Üstə doldurmuşam orada hamısını. Böyle baxdı, ha burada nə var? Deyirəm kompüterdə. Kompüterdə açır baxır. Ondan sonra dedi keç. Bu arada yəni Azalın yeməkləri çox qəşəngdir. Mən bəyəndim. Məncə də hə, Azalın yeməklərinə biz buradan like yox. Paxlava, pomidor, xiyar. Ya paxlavanın quru-quru idi sonda. Zeytun. Çay gəlmədi yəni. Düyülü, toyuqlu yemək, belə bir şey. Dietik yeməyində yoxladım. Dietik yeməkdə mənim vəziyyət necədir? Duz istiot heç nə vurmurlar, o yanında gəldi. Hə. Xoşun gəlir özün oradan atışdırır bir şey. Mən duzun istiyodun olduğunu sonradan öyrəndim. Bu şey yeyib qurtarmışdım. Çünki bu şey yemək gəldi. 5 saniyə sonra yemək yox etmə, o qədər acı idi. Sən də ayrı level idi. Yəni çəngəl qaşığı gördün ki, yəni nəyin səsindən çəngəl çıxır da, sonrası lazım deyil, atmışdın o tərəf. Nəysə. Belə də yəni maraqlıdır. Belə getmək istəyən dostlara mən bunu deyərdim ki, öncədən bizim gedişimiz taksitli kredi kimi idi də. Bir dəfə biletlər al, 1-2 ay sonra evi tut. Son gündə kimdən dollar var. 1-2 dənə pul götür ya, orada çoxsa ölməyə, yaşaya bilək. Amma nəqd aparmaq lazımdır. Yəni mən onu deyərəm ki, Türkiyəyə nəqdsiz getmək. Hər yer adamlar yazırlar da. Nakitdən endirmə olur. Nakit vakit yazıb da. Yəni bütün küçəyə yazıblar. Yəni küçənin ortasında nakit vakitlər yazıb ki, nakitin yoxsa öldürmə də, yəni vaxtımız get. Endirim yoxdur. Bəli. Bir də türkcə danışmağı yaxşı bilmirsə, yəni məcbur olmayın. Yəni çünki sizdən çox qəribə bir sözlər ortaya çıxır. Yəni mən konsertə getmişəm, bilmirəm, yəni qayıdan başı avtobusun işləyib-işləməyəcəyini bilmirəm. Deyirəm ki, otobuslar gecəyə qədər işləyirmi? İşləyirmi? Onlar çalışırmı deyirlər, işləyirmi? Sonra nə çox qəribə cümlələr işlədirdim burada. Bir də mazaf elə. Yəni işgüzar insan İşgüzar insan hər yerdə. Sonra konsertlər çox yaxşı olur. Yəni ab-havası belə gənclər deyə. Bizə də gənclər olur. Prosta orada daha belə əyləncəli və hərəkətli olur. Mən konsertinə getmədim. Bizim indi məscidlərdən danışaq. Məscidlər, amma bax bizdə olmayan bir şeydir. Məsəl üçün sən metronun üstündən çıxırsan, 2-3 məscid orada sənin qarşılayır. Yəni hansına sən gedə bilərsən. O cəhətdən əladır. Məsəl üçün onu bəyəndim. Ondan sonra düz orada da fərqli şeylər var. Bəzi məscidlər var idi, görmüşdüm də, abdestxanəsi pulla idi. O heç yaxına getmədik. Bu da deyirəm. Var idi, əsla var idi. O marketinqin orada nə bilim indi işi nədir?
Olmasa Bu daha arada yaxşıdır. Ayasofya'ya girib gəliblər, evdə axşam müzakirə gedir. Ay Nurlan, o Ayasofyanın burası niyə belə qurulubdu? Fatih niyə belə eləyibdi? Nə bilim, o müzakirə dağılır. Mən yatıram, müzakirə qulağımda gedir. Yox, görmədim pəncərələri belə yaradılmışdı. Nə bitmir də yəni tema. Hə, çox əladır. O infrastruktur heç də maraqlıdır. Ya belə baxanda, yəni mən tam səmimi deyim də, Sultanahmet Camisi Məncə də daha yaxşıdır. mənə görə daha Eynən. əladır. Yəni Ayasofya heç də, Ayasofyanı marketə yollayar ki, getəcəz. Ayasofyada nə var? Yaxşıdır. O qədər də. O qədər yox deyəndə mənə görə nədir? Yəni mən onu bəyəndim. O şüşələri, oradan işığın düşmələri. Həm çox başqa qrupları orada hər şeyi ölçüb biçiblər, səsin yayılmağı. Burada danışsan səs nə qədər yayılar və s. O cəhətdən o wow bir şeydir. Ayasofya çox qaranlıq gəldi və baxsan, əvvəldə kilsə olub. O şəkillər divarın yarısını saxlayıblar belə də. Elə bir göz dağı vermisən də, tikmisən belə, sonra demirsən, "Əda, niyə burada nəsə çatmır? Gətir ora 2 dənə də minarə tik. Üstündə dəyiş onun." Tövbəst. Belə bir şey olub da təxmini. İndi təbii ki, əla eləyiblərmi deyəndə, məncə qəşəng eləyiblər. Yəni pis deyil. Çox wow bir şeydir. Bunun içində misal üçün olan o harmoniya tam fərqli bir atmosferdə istəyirsən ki, özünə bura nədir də, yəni qəribə olursan. Bu havası başqadır. Onu bəyənirəm. Mən saraylara girmişdim. Dolmabahçe və Topkapı sarayına minimum 2 saat vaxt sərf edirsən orada. Çünki dəhşət böyükdür və girişlər xüsusi girişdən çıxışa xüsusi bir yol ayırıblar ki, yəni siz girişdən yəni istədiyiniz kimi qayıda bilmirsiniz. Yəni gedib elə çıxışdan çıxırsınız olduğu kimi və otaqlardır, nə interyerdir, dizayndır, həmin mədəniyyətdir, kültürdür, çox əla əks olunubdu. Mən Dolmabahçəni daha çox bəyəndim səliqəli olduğuna görə, amma Topkapı sarayı da möhtəşəm yüzyıldan maraqlı gəldiyinə görə ora getdim və bir növ o səhnələri beynimdə canlandırdım. Həqiqətən maraqlı idi və dediyim kimi 2 saat minimum vaxt sərf etməlisən oranı gəzməyə. Bir də o Şamonun bayaq dediyi o məscid hissəsi kimi orada da var idi. İçəri girəndə şərf verirdilər qadınlara ki, yəni ora girəndə bunu taxmalısınız, çıxanda da yəni atmalısınız sonra. Ümumiyyətlə məncə gedirsə kültür tərəfində də baş çəkin, yəni cidden çox maraqlıdır. Belə deyək də, gününüzü hardasa 25-30 manat ən yaxşı halda yeməyə ayırın ortalamada. Yəni baxır nə yeyəcəyiniz. Əgər börəklə dolanmaq istəyirsə 15-20 manata kifayət eləyir. Börək bahalı qaçsa da börək olar, simit çaydan yola verir. Hər yerdə simitçi var, amma mən ac olanda içəridə yoxdur. Bax indi belə danışsam, mən aclıq gəlir mən bu dəqiqə. Amma mən maraqlı, yəni biz yörəl yeməklərini yoxladıq, mantını yoxladıq məsələn. Əla. Bir də mənim maraqlıdır. Mən mərciməyi burada çox yerdə bəyənmirəm. Yəni nə əlaqədən niyə mərcimək? Orada çox yerdə mərci yedim ki, görüm necə dadı. Rəngləri və dadı çox fərqlidir. Test elədin oradakını, o da yaxşıdır. Bəli, bu arada mən test edirəm. O şey də yaxşıdır. Biri var idi, Beşiktaşda. Hansı cahil cəsarətidir bilmirəm, mən Beşiktaşda mahnı oxudum. Əla, pis deyil. Sonra da Temudan sifariş verilmiş Hakan Altu. Tabii orada bir şey var. Bizim restoran sektoru niyəsə çox geridə qalmışıq. Hətta bu yaxınlarda Targovdakı o məşhur adını deyəmmi görəsən? Hansı? Madodaydım, nəsə burada bir dənə Samsun otası. Deyit. Oturmuşam menyuya baxım, deyir menyu yenilənib. Baxsan, əvvəl çay ikram etdi. Onlar da biraz onlar da özlərini Türk sayaq apardı. Mən də axım o vaxta gedib, dedim mən heç gedim oraya da oturum. Daha eyni hissləri keçirəm bəlkə. Tamam, belə hardasa Oradan gələndən sonra. Hə, bu yaxınlarda olub. Dünən olub da yoxsa? Hə, dünən olub deyir. Keçdim ora, sifarişə verdim. Elə Türkiyədəki kimi dedim, burada bir köftəni yoxlayım. Set kimi gəlir də. Təbii ki, seti paramparça elədim, o heç öz yerində. Amma ki, adamların orada bizə yanaşmasından buradakı fərqlidir. Burada da səmimilik, sənə gəlib soruşurlar nəsə lazımdır və s. Qulluq edirlər, amma çatmır da, yoxsa nəsə çatmır. Onlarda amma qulluq daha fərqli idi. Onlarda istəyirəm sən hardasan, restoranın müştərisən, nəsə yat kimi baxma. Bizdə amma ayda o yeri zanit eləyir, gözündə baxırlar, ya mən elə hiss etdirirlər. Ya onu ya həqiqətən mən elə hiss edirəm, ya da ki onlar onu elə hiss elətdirir. Düzdür, orada daha belə sanki müştəri məmnuniyyəti önəm daşıyırmış kimi hiss elətdirirlər. Bu arada biz Orta Kebablar deyə bir yerə getdik. Oradakı administrator səhvləmirəmsə adı nə idi o? Atilla idi. Həmin şəxsin YouTube-da 22 milyona yuxarı izləyicisi var idi. Biz orada reklamlara getdik. Yox, reklam eləmirəm. Biz orada video çəkdik. Yəni baya video çəkdik. Terasa çıxdıq, düşdük falan filan. Bir də önəmli bir detal qaçmayaq. Orada deməli biz öz aramızda nəsə söhbət edirdik.
Rusiyadan söhbət düşdü, nə rus dili falan filan. Hayda. Və bunu mənim iş yoldaşlarımdan bir hissəsi biləcək ki, mən nə demişəm orada. Orada bir rus bir cümlə işlətdim və bu mən də rus dili bilmirəm. Yəni rus dilindən Əslində gülməsəm heç o qədər şey olmayacaq. Yəni rus dilindən parça-parça bir şey bilirəm və qurduğum cümlədə ki, beynimdə olan cümlələrin birlikdə, yəni bir yerə sıralamasıdır da. O cümləni dedim, Şaban başladı gülməyə ki, yəni masa rusdur. Və çöndüm belə baxdım, gördüm həqiqətən rusdur. Heç nə, danışmayaq, belə bu qədər. Dayı ilə bir an belə baxışdı. Bir an çöndüm belə, gedim heç nə. Dayı da heç üstünə vurmur. Axıl şeydə də yeməyində heç eşitməyib. Sonra balkona çıxmışlar. Amma o da gülüşür, o da gülüb. Baxıram o da izah edir, yoldaşı nəsə deyir. Tam eşitmədim də amma mən o yoldaşı olduğunu əmin deyil. Hər nəsə indi yanındadır, fərz edək ki, yoldaşıdır. Tək deyil də dayıda. Dayıda belə nəsə sən güldün, sən gülməndə, sən danışdın, mən güldüm. Gördüm oradan reaksiya gəlir ki, onlar nəyə gülür? Onlar izah eləməyə çalışdı azdan çoxdan. Daha sonra sən çöldə ikiniz də danışdınız. Sonra biz balkona çıxdıq mənzərəni seyr etməyə. Deməli, orada qapı çox balacadır, dayı oradan sığışmırdı və orada mən maksimum ingiliscəmlə rus insana danışmağa çalışırdım. Yəni nə əlaqə, niyə də? Başım belə qaşımsan deyirəm. Translate açıb keçsin daha rahat olardı. Soruşuram, yəni bura niyə gəlmisiniz? Yəni muzeyə getmisinizmi? Bu niyə sual verirsiniz? Yəni indi səmiyyət yaratmağa çalışıram. İndi xarici ölkədəyəm, yəni dil biliklərimi inkişaf etdim. Xatirələri unutursan da. Ümumiyyətlə özünə aparsan ki, yəni rus dilini mən bilmirəm daha. Bayaqki rus mən deyirəm də. Bayaqki rus dilini unut. Amma nə ilə? Çox gülməlidir amma daha fas qəşəng xatirə. Amma çox cümləni burada işlədə bilmirəm. Sən ümumiyyətlə dil öyrənəndə niyə normal cümlədən başlamırsan? Yox, əslində mən normal sözlər öyrənirəm, sadəcə qurduğum cümlə biraz pis çıxdı. Yəni yoxsa mən normal cümlədir yəni. Təhlükdən normaldır. Bu qədər bəsdir. Çox dərinə getmə. Başqa mövzunu dəyiş. Başqa nə danışa bilərik? Başqa danışa biləcəyimiz odur ki, pazarlıq sünnətdəndir deyib özünüzü qazıqlatmadan, yəni hər şeydə pazarlıq. Aynən. Şamil çox yaxşı pazarlıq edir bu arada. Nə, çox sağ olun. Təşəkkür. Yəni hər hansı bir işiniz olsa, yəni nəsə almağa apara bilərsiniz. Hətta mən qaydırdıq ha. Qaydanda peşman oldum. Açdım saytı baxdım. Apardım aparat var idi, özümlə apardım. Baxdım onun qiyməti orada bahadır. Orada satmaq istədin. Elə şans üstə satardım lan orada. Nə dəxli var, gəlib sonra alardıq birini. Yəni pul dəyərləndirmək olardı. O böyük səhvlərimizdən biridir. Elektronika bahadır orada. Ola bilər. Aparmısan da özündən nə dəxli var, ya orada satdın, ya burada satdın. Məndə xasiyyət var da, indi belə deyim. Telefonumdan xoşun gəlsə çıxarıb sənə verəcəm, çal. Cidden elədi yəni. Bir gün dedim Powerbank'ın nə qəşəngdir, Powerbank'ı mənə satdı. İkinci gün mikrofon istəyirdim, mikrofon beynində satmışdım mənə. Hər gün axşam yazdım, bu mikrofon bəlkə alasın. Endirim də var. Endirim də var. Bu gün alsam bu qiymətə. Yəni dəhşət, yəni bir insana deyəsən ki, tutaq ki, istəyirəm ki, tutaq ki, bu şeyi alım. Beynində onu satıbsa, beynində satıb nə da. Yəni beynində həmin materialı nəsədən hər hansı bir əşyanı ona satmısan həmin insana o şey. Mən də həqiqətən satmışam, insan xəbəri yoxdur. O da fərqli bir bazardır. Əslində hər insanda olmayan bir şeydir. Dəyərləndirmək lazımdır. Yəni birinci bu Türkiyədən çox şey danışmaq olar. O qədər çoxdur ki, adam beyninə sığışmır, hansını danışsa daha Beşiktaş sahili bizim 28 may metrosu ətrafında bənzəyir. Nəyə görə? Orada Mimar Sinan Gözəl Sənətlər Universiteti var, Bağçaşehir Universiteti var. Yəni universitetlərdən çıxan tələbələr, yəni orada gəzirlər, nə edirlər məlumatlar. Bəlkə sənin suallarına baxaq, deyim, suallarım var. Mənim suallar yazmışdın dedin, yoxsa izləyicilərim suallara cavab vermişdi. Mən açacaqdım bir dənə sual-cavab hissəsi ki, suallarınızı verin, unutdum onu. Bəlkə metroların qiymətindən, metrolar 27 TL-dir. Metrolar 27 falan deyirsən, nə? Avtobus 27 TL. Amma elə yer var. 40 TL olan yerdə var. Sirkəzdən bir dənə stansiya gedirdik, 40 TL çıxırdı. Sonra özəlləşdirmə söhbəti var idi. Bizimki açıq-sansız metro kartidir. Yəni bizə heç nə qaytarmır. Vapur 40 TL idi bildiyim qədər. Vapur yenə hörməti var da, bilirsən buradan bura gedir. Bu arada vapurda orada qapı var. Qapı bizim sensor qapılardandır. Marketlərdə, hipermarketlərdə olan kimi. Hamı yığılır. Yox, qapının qarşısında dayananda, yəni vaxt tamam olanda qapı açılırmış. Mən də getmişəm qapının qarşısında dayanmışam. İndi qapı da hündürdür. Dedim ya, mən boyumu sensor götürmür, qapı açılmır. Qabağa gedirəm, qabağa gəlirəm, dala gedirəm. Qapını belə açmağa çalışıram. Axırda oradan bir xanımefəndi dedi ki, qapı yəni vakit tamam olduğunda açılacaq. Dedim, heç zat. Gəldim otdum da yerimdə. Sakit belə gəlib çəkilirsən öz bölgənə və gözləyirsən. Bir getsin sonra gedərəm. O mən deyirdim kimisindən baxışlar belə. Ən yaxşı şeydir o. Qabaqdakınız da o da turistdir, o hara getsə gedər. De aeroportun yolu haradır? De o valizliyi takib et. Hələ mən
yəni bir həftə deyil, yəni Türkiyədə sən məsləhət verirəm. Deyirlər ki, Kabataşa məsələn hara gedim. Hə bu tramvayım nəsə. Sonra gördüm biz səhv tramvayıymışıq. Özür dilərim abi, ben yanlış bilgi verdim də. O da dedi. Həqiqətən. O sırada abi, sən dedin ya. Çox adamdan da sual soruşmaq olmur orada. Başı çıxanda olur, çıxmayanda olur, yola verirlər. Olur, hə, bəziləri olur, yola verirlər. Bəziləri yox, çoxu yola verirlər. Amma bəziləri sağ olsun deyir ki, məsələn mən əmin deyiləm, sən qarşıda birindən nə sor. Hə, eləsi də var. Belə açığı 10 üzərindən dəyərləndirmə eləsək, yəni belə sual verin də sən, ikinci dəfə şans olsa gedərdinmi? Təbii ki. Məncə də gedərdim. Mən keçən həftə işdə ancaq İstanbul xülyasında olmuşam. Mən də özü gələn gündən bu bilmirəm Instagramın teması. Ay sağ İstanbul videolar çıxır. Keçmədiyin yerləri göstərir və yaxud da keçsin. A burada o yer də var imiş. Biz son gün orada notebookda quruzmaqlara qulaq asırdıq bilməm niyə. O da var. Əlavə edeyim görsən onu da bura bir yerdə çıxsın. Yox, orada bir video var. Bir absıq da. Kəs nə bunu bip qoyacam o hansı kim oldu bilinməsin. Çox belə dəxilsiz mahnıları turistlərə dinlətdiyin üçün sənə Bəli, özü balkondan təşəkkür etmirik. Təşəkkür eləmirlər mənə. Bu arada, yəni bilmirəm indi niyə əlaqə beynimə gəldi. Orada hədsiz dərəcədə saç əkdirənlər var idi. Konkret keçəl tutulması deyə bir şey var idi. Bilmirəm indi işıq mənə üzümə çox vurur, yoxsa vurmur. Bu zarafat eləmək istəməzdim. Orada bir kameraya baxaq. Bir çevirə o hiss olunmur o qədər də. Deməli, amma mənə deyirdi ki, getmişsən sən də saç əkdirərdin falan. Düz mən kompleks eləmirəm. Amma yəni hədsiz çox insan var idi. Yəni bir masada gördüm 3 nəfər saç əkdirmişdi. Biri mağazada gördüm. Abi kaç yaptırdınız falan filan. Abi İstanbul Kara Borsa yaptırırsın falan. Peki ağrısı var mı? Yok, dün yaptırdım. Bugün geziyorum zaten. Apşiyə gedim onu da soruşdum. Amma elətdirməyəcəydim onsuz da prosto. Niyəsə? Soruşmaqla qiymətini öyrənmək istədim. Yəni vicdan rahatlığı sanki elətdirmiş kimi vibe verdi. Amma çox belə dəxilsiz idi. O hamıya da hətta o restoranda çöndüm belə arxaya keçənlərə güldüm. Hamısı idmançı. Dedim indi aparacaqlar da yəni. Dedim apar mən döyəcəklər. O həqiqi çox belə dəxilsiz oldu da belə çöndü arxaya. Ha keç. Keçəl tutulmaz. O sırada body shaming. Yaxşı ki Azərbaycanlı deyirlər. Nə Azərbaycanlı tapdım yox. Turşalardan söhbət edib Azərbaycan. Həmin Azərbaycan deyildi, sən aeroport şeydə təyyarənin içində tapan. O zaman tələbələr idi onlarda. Axşam metroda gördüm. Dedim nəyə gəlmişik, dedim gedəcəyik də həmin də. Lokum falan vardı. Qaydırdım. Bir də aeroport təyyarənin içində gördü, yenə salamlaşdı. O izləsə videomuzu direkt də yazdı. Like, follow at, takip edib tanış ol. Əslində görsən bax, məşhur olsaq daha çox adam deyər ki, bunu görmüşəm Azərbaycanlı. Mən əslində məşhur deyiləm. Məşhur olmaq yolunda irəliləyirəm. Yolundayıq ha. Yolunda. Amma orada yəni qruplaşmın dostu da Türkiyədə imiş. Beşiktaş sahilində kiminsə storiesini görüb düşmüşəm. O da həmin storyini mənə atıb, deyir ki, sən storylərdən ucayı görürəm ki, həmin tanıyırlar. Radara düşmüsən. Deyirəm bu keçəl o keçəl. Bir də orada mahnı oxumaq, mikrofona getmişəm. Abi mən turistimlə sizinlə duet yapa bilirəm. Bu səsdə, amatör səsdə niyə də yəni? Daha gedib də olan. Ondan sonra Fatma Turgut gördüm orada mahnı oxuyur. Hər orada kim olsa deyəsən ki, bu yerdə. Onunla bir səhnəni paylaşmışam. Nə paylaşdın? O səndən bir gün sonra gəl. Nə daxil var? Eyni yerdə oxumuşam. Eyni yerdə oxumusan? Yəni demirəm, məsəl üçün tutaq ki, demirsən ki, məsəl üçün atıram bir dənə məşhur var. Mən o məşhurdan eyni məktəbdə təhsil almışam. Yəni mən də həmin məşhurdan eyni bir səhnə deməyim, parkda oxumuşam. Parkda eyni səkin üstündə oxumuşdum. Eyni daşa basıb. Eyni ağacın yanındaydıq. Olar, bunu biraz qəbul etmək olar. Gedər var. Mən çox orada xoşuma gələn amma zarafatsız yeməklər idi. Mən lahmacun da yedim. Mən doymadım. Mən nə yediyini boş verdim amma asıl porsiyon böyükdür qardaşım. Bax, dönərini çox bəyənmədim. Dönəri keçdim. Deyirsən ki, bunun üstə bundan qoy. Bizdə qatır qarışdırıb verir. Pilavını da bəyənmədim. Pilav zor idi. Yapış. Əla. Burasını paylaşırsan, o deyir əksindir, Yatırsan pilavı qoyasan bura. Yapış. Çünki onlar deyirsən yumru düydən, yoxsa nəsə. Yumruğuna da var. Hansısa düydən eləyirlər. Normal bildiyin düydür. Tavuk sote deyə bir şey var idi. İçərisində göbələk, markov, toyuq, bir də bozbaşı suyu kimi bir şey var. Bozbaşı suyuna da nə dəxilsiz adamsan isə. Amma bu dadı bir şeydir. Deyil. Dadı idi içində. Nohut çorbası verdilər hələ bizə. O nə idi? Getdi Bəbəkdə bir dənə məkan tapdıq. O qəribə bir şeydir. Heç xoşuma gəlmədi o da mənim. Hələ oradakı şey utanmadan və qıza dedin hər şey əladır. Ayran da qoydun. Elə dedim. Ayranı qapağını dağıtdım. Hər yerdə hər şey dağıdırdım. Deməli orada hələ şeydir.
oradakı xala dedi ki, bir dənə Azərbaycanlı burada işləyirdi falan. Hər yerdə tanış tapdı. Soruşub görən kimdir Azərbaycanlı. Bəs Bir hər gün sən də qardaşım. Nə əlaqədir yəni? Bu qədər Azərbaycanlıdan sənə nədir yəni? Mən belə deyim də, yaşayardım bu sualına açıq cavab verəmirəm. Bilmirəm ki, o xaosda yaşamaq olar. Çox xaos var. Amma mən xaos deməzdim. Hamı hər yer tələsir də, xaotikdirlər, amma mən maraqlı idi, xoşuma gəldi. Biləcəkdən o tərəfə çıxmaq lazımdır da. Yəni əvvəl axır nəsə eləmək lazımdır. Ona görə deyərdim ki, hə, okey. Bir müddət, 1 il, 2 il dünya görüşsün. Amma öyrəşəndən sonra da qayıtmaq var da. O da düzdür. Amma mən yenə də yəni məsləhət görürəm. Gəzməyə də çox böyüdürlər. Biz gəzməyə gəlib ölkə ölməyə vətən. Ən ekonom Nurlandır da. Yəni Nurlan bildiyin ekonom plus rejimində Prius kimi 104 litr yandıra adam gəldi. Yəni burada olsa Nurlan bir salamlar yollayırıq. Deyərdi özünə qədər xəstəliyini. Bir təxmini hesablayaq. Hətta biz o gediş-gəliş biletdə qalmaqda onu vurmuruq da xərcə. Hesablamayaq. Yəni hesaplamayaq. Həmin gün kartıma baxdım. Özümə inanmadım. Kartdakı məbləğdən baxışdım. Belə karta baxdım. Karta bu qədər cib, bu qədər subut. Deməli, mənim kartımdır yoxsa bu da bütün hamıya hədiyyə aldı. Elsivayki ki, bunlar dolandırdı konkret. Hə, və nəsə alanda çalışın taksi deyilən bir şey var. Hardasa bir buradan da onu reklam var. Reklam deyil, bu xidmətdir. Mən xəbərim yox olacaqsın. Bunu başa salmaq lazımdır. Sənin xəbərin olması üçün gərək girəsən o məşhur yerlərə. Alasan bir 1500 TL nəsə, sonra desən ki, mən kasıbam. Sonra desən ki, bunu taksi eləmək çıxar pasportda belə çırpasan oraya. O da deyə, hə. Arasa $5 qayıtdı da, elə 5% mi qayıdır, nə qayıdır? Nurlan da girdi o qədər gözlədi. Sonunda çıxartda $1 verdilər. Bir də lira verdilər, deyəsən 10 lira. 20 lira mı 10 lira mı verdilər? Belə baxışdım Nurlan ki, bu qədər əziyyətim bu $1 mı görəydi də, yəni buna görə mi gözlədim? Ən azından elədir. Ən azından $1 da xatirə. Bu arada mən taksiyə də mindim. Biz taksi bir dəfə mindim ki, görüm, yəni orada taksidə yəni təsəvvür ki, mahnıyı bulastıram, orada da eyni mahnı oxuyur. Abi ben de bunu dinliyorum. O da diyor ki, "Aa çok iyi şarkı." Düzü dayı diye kodunu artırıp da ikimiz bir yerde mahnıyı bulasın. Sağ ol dayı. Bu ne ortam? Amma mən yəni gedəndə gərək adam şarkının yanında. Şarkının nə olduğunu demək istəmirəm. Gərək adam yanında elə dostlar olar ki, ürəkdən də deyək ki, bizlikdir də getdik. Bir dənə rentikar götürmədim. Mən sizə görə İstanbul kimi yerdə ayağım pedala, əlim rula dəymədi. Orada yəni cərmələri var. Hə, cərməsi olsun da sən. Qorxuram. Qardaşım sən niyə birinci oturmusan burada? Piyada gedərim daha yaxşı. Bu mikrofonla baxsan da, yəni mikrofon kəllə vurma ehtimalın vardı. Yəni beynin söndü, kəllə vurdu. Pul var. Nə dəxli var? Pul var. Bir tapardıq da bir şey. Az piyada. Piyada deyirsən və yəni o əsəb avtobus var, tramvay var. Nəyə görə atıb turistlər? O əsəb istəsə sonra, yəni 30 dəqiqə mən dayanacaqda avtobus gözləyəcəyimə, hətta 1 saat profkada qalmağa razıyam. Bax 30 dəqiqə daha atıb olsun. Bu arada orada avtobusda qırğınla rastlaşdım. Yəni gənclər qocalara bir dənə ayar verdilər ki, şoka düşdüm. O olmalıdır. Bax bizdə niyə yoxdur misal üçün? Ən real belə şey deyim də, hamı işləyir də bu dəqiqə. Yəni gənc dediyin gəncin adı var. Gənclik metrodur bizdə. Yetim gənc elə oxuyur, 4 saat oxudu, çıxdı sonra getdi işləməyə. İnsandır da bu bədbəxt olur. Sonra da hansısa bir xalanın biri evdə durur, rəyə sıxılır, deyir ki, buradan gedim o tərəfə. Hə, bu da evindən çıxdı gəldi. Biri 8 saat ayaq üstədir, biri də ki, evindən çıxıb yarım saat gözləyir. Avtobus oturma məsələsi. Hə, oturma məsələsi. Biz hənnəcədir. Bizdə onsuz da yəni uşaq deyirlər də, bilirlər. Hamı imkan varsa yer verir. Da bu yer verənmirsə də bunun üstə dirənmə də. Yəni bu ən zəhləm gedən şeydir. Sən nə bilirsən, deyir xəstə. Sən nə bilirsən o xəstədir ya xəstə deyil. Çox belə qəribə situasiyadır. Ona da səbəb olam. Mən yer verdim orada bir nəfərə. İndi çox oturmuşdum. Dedim, indi gəliblər yaşlı qadınlardı, yol verim. Ya düşdüm ki, bəlkə qadın mı? Gördüm kişi oturdu. Sonra dedim, daha heç nədən niyə elim düşüb? Hə, o şeyləri eləmə. Hətta Türkiyədə biraz var da o yer vermə məsələ. Avropada ümumiyyətlə pis baxırlar. Yer verməyə pis baxırlar da. Sən oturan adamların kültürünə baxır. Fərq var. Düzdür orada İndi baxır adamla da, mən tramvayda bir dəfə misal yaşlı qadına özüm yer verdim. Hətta mən ona təşəkkür edirəm ki, otur da bura. O da mənə təşəkkür elədi. Elə bir şey də var, amma bir dənə fərqli senaryo vardı. Avtobusda yeyirik. 50 bir insan da yanında çubuq asa var. Bildiyin belinə çıxırlar ki, yol ver. Yəni bizdə olsa yer açarsan ki, o rahat olsun. Hətta ayaq üstə qal. Məsələn, ayaq üstə qalıb və fiziki məhdudiyyət var. Yəni belə şeylər olur. Ona görə hər regionun özünə görə bir oturmuş mədəniyyəti var. Bizdə amma çox fərqlidir. Bizdə məsələn başlayacaqlar ki,
nə çıxmısınız indi pisləməyə mi gəldiniz? Yəni pisləmək deyil, bu reallıqdır ki, bizdə çox şey oturmayıb. Bizdə hələ də ssenaristlər özüm oturub eləcə beyinlərindən ssenari yazırlar, olmayan şeylər. Bax, çox elədir. Ya gedib normal insan tapıb söhbət edəmirsən ki, nəsə bir şey reallıq var da, və misal üçün bu batareya bu burdadır. Gördün ki, burdadır da, yəni bu batareya burdadır. Götürüb buna 100 dənə senaryo yazacaqlar ki, bunu tutuyorum şu an. nə? Bir tane replik yazma düştü. O batareya buradadsa buradadır. Bunu tutuyorum çünkü elimde şu an. Ha, hansıydı? Azərbaycanlı idi o. Harici Türkçeydi. Xarici idi. Ha. Melis sizə. Bildim. Mənim axlım o birisine getdi. Musiqi, nəğmələr. Böyle. Ha, bu nə podkast ala? Biz niye buna girdik bilmirəm. Nəysə, Ama ümumiyyətlə maraqlıyız. qəşəng arada olmalıdır da, kütlə biraz da o səmimiyyət hiss eləməlidir. Yəni burada açıq fərqlər var da. Gəl Türkiyə ilə Azərbaycanın fərqlərini elə buradan baxaq. Məsəl üçün onların axlı pula işləyir. Adamlar gördüyüm pul beyinləri işləyir də, yəni pula Bizim işləyir. isə çalışqan millətdə pula işləyir. Sənki məcburiyyətdən işləyir, ikinci iş axtarır mən. O da düzdür, amma yəni çalışqan millətdir. Çalışqanlığa sözüm yoxdur, bro. Çalışqanlığa çalışırıq. Hə, amma dəyirmi o çalışmağa? O sual altında. Onlar da olsa şikayətlənir də ki, asgari ücret yaxşı deyil. Asgari ücret yaxşı Deyir, deyil. böyləsi qardaş. Böyləsi deyilsən, çay neçə aldı orada? Bir stəkan çay 25 TL. Burada neçədir ki? Onların asgari ücrətində 25.000 TL-dir. Nisbətinə biləndə nə qədər eləyir? Sən də burada bir stəkan çaya gedib oturub elə bir yerdə oturanda ən azından 1 manata verirsən, hə. Yəni Səndə daha bahadır. ola bilər. Nisbət olaraq bahadır. Bizim pul orada baha yaxşıdır deyə. Sənin pulun orada dollar kimidir deyə sənə hər şey ucuz gəlir də. Yəni normal olaraq nisbətə böləndə sənə daha bahalısan. Ola bilər. Orada Heydəli Park vardı bu arada. Orada hər şey var. Yəni bizə millətə maraqlı şeylər var. Bizim mətbəxim restoranı. Ya gəz qurtarmaz, yəni gəz qurtarmaz. Ya zorlu PSM-yə getməyimizdən danışaq. Orada zorlu performans sanatlar mərkəzi var. Yəni bunu yəqin ki bilirsiniz. Çox böyük bir mall. Bizim Dəniz Mall ən böyük mallımız sayılır. Onun 7 qatıdır minimum. Ora böyükdür. Məncə ondan böyük olar. Onun da böyük. Yox, mən oranı çox böyük gördüm. Ya ora onsuz da böyükdür. Yəni ondan bir böyüyü varsa gün lazımdır ki, girib mən onu. Yəni biz ora niyə gəldik? Də. Niyə buradayıq? Kimisinə bir suallarımız oldu, amma qəşəng idi. Amma orada oturduq, aha. Kafe shopda oturduq, kafe içirdik. Onlar çay içirdi, mən kafe içirdim. Nəsə şirniyyat falan. Yanıma masada da ki qeybət gedirdi. Qeybət gedir. Dayanmır, hər yerdədir. Mən o qeybəti dinlədim. Çox maraqlı qeybət. İstəyirsən izləyicilər direktdə sizə danışa bilərəm. Direktdə danışan falsız ad deyil. Direktdə da mən də dinlədim, amma məndən dinləmədim. Mən söz atırdım. Söz atırdın? Mən hər yerdə bir gülürdüm Nurlanla. Sonra nə arkadaş zat belə onlar şeylər. Onlar ChatGPT-dən yəni özlərinə yəni ideya almışdılar. Yəni qeybətin içərisində deyir ki, elə şey danışdı, dedi ki, şeydir, ChatGPT-yə yazmışam ki, şeydir, mənə məsləhət versin zat. O dedi ki, şeydir, bana mantıqsız şeylər söylədi. O da deyir, Yasemin deyir, mantıqsız diyorsa orada mantık vardır. Adlar nə qədər şey elədi. Nə Yasemin izləyirsə yazsın da. Nə biləsən ki? Yasemin görməyəcək bu videoda. Nə Yasemin? Niyə? Çox dəxilsiz idi. Bir sənə yolda keçirik. Eyni şeylərdən yəni sən bana deyir. İlişki həyatından danışırdı o bir şey. Əski arkadaşına davrandan gibi davranamazsa da mən gülmək tutub hırıldayıram da. Belə çox narsistli keçmişəm də, duyğusuz bir şey. Gülünürlər deyirəm mən bunlara bax. Bəli. Nə arkadaşlar. Kəndisi öyle biridir də. Eləsi belə deyil. Mühitə uyğun da, yəni mənasız yəni. Məndən ötürü həqiqətən mənasız. Bu oturub bundan danışır. Bu arada orada şeydir, IT sahəsində bir nəfər tapdım. Vakansiya axtarırdı, LinkedIn-ə girmişdi, Junior Software Developer vakansiyasına apply edirdi. İstədim özümü soxam ki, hə mən də IT sahəsində gördüm. Nə əlaqədir? Hər yer onsuz gedirsə başı soxsan, istədilər gəl. Amma başını soxsaydı bəlkə də bu gün Türkiyədə. Yox, istəmirəm, burada yaxşıdır. Burada yaxşıdır. Əslində ora yaxşıdır. Prosto burada da yəni burada qoyub getmək istəməklərim var. Dırırın. Arxa fon. Sevda müziği. Rasul, gəl səndən o məşhur repliyi alaq da. Hansı replik? O məşhur replik var idi, getdin. Evini gəzdim. Ha. Deməli uşaqlar, Aşkı Memnunun evinə getmişdim. Orada bir dənə replik var. Bihter'in uzun bir cümləsi. Mən onu necə yadımda qalmışamsa bilmirəm və Şamo mənə deyir ki, o cümlə niyə yadında qalıb. Deməli, o cümləni burada sizin üçün səsləndirirəm. Biraz da yaxına gəl, mən də daha yaxşı gəl. Tabii siz anneleri tarafından size emanet edilen çocuklara her bakımdan yetersiz gördüğünüz bir kadının annelik etmesine şiddetle karşısınız ama. Oyda. Yəni cümlənin deməli bir başını eşidirsiniz, bir sonunu eşidirsiniz. Ortası yoxdur da, yəni bir başı var, bir sonu var. Oturub analiz eləməyə gəl, söz yazan. Ümrə bunu paylaşmayacağız.
O getdi də. Bunu Efirdə. treylerə qoyma xahiş edirəm. Hətta bir dəqiqə treylerdə. Treylerə qoyma, amma yəni başlığını qoya bilərsən. Amma hamısını qoyma treylerə. Qoy hamısı olsa çünki çox saniyə tutacaq, maraq qalmayacaq. Ha, biraz başından keçək. Boltun reklamı. Boltun reklamı. Şəkil çəkdirməyin dərdindən harda bahalı restoran var. Hələ onda kartım biraz dolu idi, ilk günlər idi. Bax, sən heç otura bilmədim çünki heç çıxdıq həmin dəqiqə. Çıxdıq həmin dəqiqə çıxarıq da. Qiymətlərə baxıb çıxdıq bu arada. Qardaşım, lox deyilik də, yəni ən azından dönər. Yəni cidden hara girsək, qiymətə baxıb çıxırdıq. Görə deyə bura bizim tipimiz uyğun. Dönərə də 20 manat verməzsən də qardaş. Ha vaxt verdi ki. Verməzdik də, yəni. Vermədik onsuz. Mən olan yerdə 20 manat verilməz. Vermədik onsuz dönər. Amma indi fərqli bir ssenariyo var Rəsul. Sən etdiyin dostluq hadisəsini ödərəm deyib. Onu danışdıq da. Onu danışdığı bilirəm. Dedim mən 20 manat vermərəm. Vermədim də onsuz. Bəlkə elə bir şey olsa verərdim. Necə bir şey olsun? Rəsulsuz yetsəm bəlkə 20 manat verə bilir. Hə, nəysə. Demək istəyir ki, yəni mən onların yoluna qadağa qoymuş olmasaydım, gedib orada 20 manat xərcləyəcəkmiş. Yox, sən səhv başa düşdün amma nəsə izləyəcək. Yəni demək istədiyim odur ki, demək istəyən odur ki, yəni hər hansı bir səbəb olsaydı, onu xərcləyəcəkdim də, düz başa düşmüşəm. Xərcləyəcəyim səbəb yoxdur da. Yəni Nurlanla Rəsulullah orada 20 manat dönər yemək. Onsuz yemədi. Onsuz yesəm belə sonradan mənə təsir edir. Onların ikramları çox yaxşıdır. Adana kebab yerinə getmişdim. Üstündə gətirmədilər şey qalmadı. Yəni mənim əsas yeməyim gələnə qədər mən o məzələrdən doymuşdum. Hətta mən oturduğum yerdə menüdə olmasa belə deyirdim ki, bunun ikramı var ha. Yəni həqiqətən xalq deyir ki, ikram yoxdur, deyir ikram gətir. İkram kimdir? İkram kimdir? Nə ikramı var? Nə ikramı? Amma bu hərəkətləri eləməsəz də dadı qaçır da. Yəni o dadı ondadır. Bu arada börəklərdən su börəyini çox maraqlı gəlirdi. Yəni adi qat-qat şeydir, içərisinə pendirdir, nədir qoyublar belə bir şey. Ədət hər şeydə pislədim. O birisləri də istəmədim, bəzən tərifləmişəm. Bir də amma o birisi börəklərdə biraz istiyotdur. Hər şey deyilən insanlar kimi. Ha, sən bütün bilməli. Amma maraqlıdır, izləyicilər indi bunlar bilmir, izləyən deyəcək ya, bunlar indi yaxşı mı dedi, mütləq gedin, yox. Mən coffee shoplarını bəyəndim. Nəmin mokkaları maraqlı idi. Çaylar maraqlı idi. Alma çayları var idi. Alma çayı idi. Alma çayı. Sən içdin ki onu, elma şərbəti. Siz tərəfədiniz də onu götür. Mən içdim də onu. Mən təsəvvür et, ikinci stəkandı. Qaç gəlir, sizə ikram verirdimi? Dedim abi, hə, olsa birini içəriz. 3. Sonra dedim bu çox şirindir. Bir də 4. Bu qədər çay içməzsən də yəni. İçərlər ya. Dadı var, həm qəşəng. Hətta gələn çaydan danışmışam, belə bir şey var. Demək çay almağa girmişəm, içəri deyir, baxıram 1000 TL. Deyirəm mən turist fiyatda bu belə şey olar. Yox abi, turist fiyat deyil falan. Ən sonu 750. Dedim mən 750 çay olar, yəni kilosu 750 deyir. Baxdım. TL. Yarım kilosu düşmür də. 350 olsa göz yumub alaram da. Yoxsa mən hədiyyə almalıyam. 350 dedim, yarım kilosunu alaram. Görürəm yox da, yəni düşmək istəmir. Dedim mən daşamıram da. Gəldik Nurlanla söhbət edirəm, Nurlan deyirəm, görsən bax, sənlə vaxtında çıxmadıq. İndi hər yer bağlıdır, çaysız qayıdırıq. Gəldik, evin yanında o balaca mağaza var idi. Kartsız işləyən. Rəsulun dayısının mağazası. Rəsulun dayısının yox, o birisi dayının mağazasının. O bu arada dayımın mağazası yox. Dayı qaynayla. Demək istəmirəm. Dayı sonra danışırsan. Orada mən getmişdim bir mağazadan ilk alış-verişimdə çox belə yaxınçılıq olduğuna görə orada deyirlər ki, bu Rəsulun dayısının mağazası. Yəni dayımın orada mağazası yoxdur. Yəni belə bir anlaşma olmaz. Olsa fəxrdən danışardım. Nəysə girdim ora. Dedim bu çayı orada tapacağam da, eyni çayı. Girdim ora baxdım, orada adam yazıb 175 TL. Yarım kilo çay. Həqiqi. Hə. Hansı mağazası? Heç indirim falan istəmədim. Dedim abi ver onu. Hansı mağaza idi? O kebabçıların yanından gedəndə bir dənə baza var idi sağda. Elə orada o çayı gördüm, aldım onu. Yəni demək istədim o ki, göz açıq olun da hər şeyində. Bu türk də bu çayı içir də. Məntiqdən bu adamlar İngilis kralı deyil də, oturub 20 manat çayın kilosuna pul verə yoxdur. 1000 TL nə qədər? 50 manat deyil də. 1 kilosu 50 manat çay, bomba kimi. O çayı gəl içməyəsən, nə olur? Saxlayasan. Saxlayasan da hər şkafda saxlayasan, qaşığı belə bir damcısa yesən. Sultanlara layiq. Ona görə göz açıq olmalı. Sultan terasa getmədik. İndi yadıma düşdü. O nə idi? O şəkil çəkdirmə yeri var idi, bir mənzərəli. Hayvazı yalnızdı idi o. Heyf oldu falan. Yenə qəmləndik. Arxa falan mahnı var. Çox mahnı var. Mən hələ videonu tənbəllikdən montaj edib bitirə bilməmişəm. Bu videonda əslində səhv elədik ki, sualları alardıq, sualları cavablayardıq. Məncə belə random mat daha maraqlıdır. Ümumi toparlayaq ki, sizə video uzun oldu benim haqqınızı hal edin, amma həqiqətən səmimi söhbət. Məncə əyləndiniz. Məncə də əylənəcəklər. Burada çox söhbətlər var. Yəni bəzisini danışa bilmirik də. Bir yer ola, bir çayçı ola, oturub söhbət edirsən. Gəncə, mən bu arada səhifəmi buradan reklam edirəm. Nusrəyə influencer, tech və sosial influencer, eyni zamanda software QA engineer kimi fəaliyyət göstərirəm.
Hər hansı bir reklam prosesinizdə iştirak edə bilərəm. Yəni söhbət edə bilərəm, gedib restoranda oturub söhbət edə bilərik все. Biz də reklam elində olar. Bu arada Şaman sahib bütün foto və video, toy çəkilişləri, ad gün çəkilişləri xeyir və şər başlaşdıracaq orada. Nəysə, gənclər, fotoqraf və videoqraf, yəni şiddətlə tövsiyə edirəm cidden yəni. Yəni belə podkastlarınızı çəkdirməsəz, buradayıq da, qulluğuzdayıq. Toparlamaq istəsək, mən çox adam var, deyir, filan yerə getmək istəyirəm, bunu eləmək istəyirəm. Yəni bu onu göstərir ki, burada fərqli 3 insan, 3-cü insan burada yoxdur, amma digər videolarda görəcəklər. Mən fərqli deyiləm. Nə? Mən fərqli deyiləm. Heç bir xassiyyət tutmur. Düzdür, həqiqətən. Biri başqa xarakterdədir, biri gülür, biri beyin alsata işləyir. Birin beyin ancaq replikdədir. Çox dəxil. Dost qaza. Yaxşı. Nəysə, yəni fərqli insanlar deməli bir yerə gəlib bir həftə ölkə xərcində çıxa bilsə, deməli hər şey həyatda mümkündür. Yəni çətin deyil də. Dost tapmaq, yəni bu qədərmi gənclər şey olub ki, bir dənə dost tapıb onunla bərabər gedə bilmir. Yəni bu çox maraqlıdır. Hətta Rəsullə Nurlanın ilk dəfə ölkə xərcində çıxmağı da məndən ötürü adi bir şey idi. Fərqli oldu, olmalı da daha əvvəlki qədər şey yox idi da, necə deyim, həvəsi o belə gözləntisi yüksək deyildi. Yenə də əla idi. Yəni Türkiyəni görmək istəyirdik, Ayasofyada olmaq istəyirdik. İstəklərimizə çox şeyinə çatdıq. Mən bunu nəyə görə deyirəm? Çox adam deyir, bunu eləmək istəyirik, eləyə bilmirik. Bunu yəni biz də varlı deyilik də, heç birimiz birdən-birə partına o qədər pul gəlmir. Hissə çətin deyil də, 3 aylıq plan olsa. Yəni bir müddət əgər pul yığsanız və ya hər hansı bir kampaniyada qazansanız bir şey, bilet endirimləri ola bilər. Mən bu bizdə də fürsət qaçırmamaq lazımdır. O fürsəti ovlamaq lazımdır. Hazır olmalısın o fürsətə ki, tutasan da onu. Bu çətin bir şey deyil. Bu özümüz danışdığımız kimi. Mən bileti alanda mənim kartımda heç o qədər pul yox idi. Demək olar ki, yarısını kreditdən çəkmişdim. Ondan sonra bir neçə ay gəlir, biraz pul toparlayırsan, evi tutursan. Bir neçə ay sonra da özün üçün müəyyən büdcə aparsan ki, bunu da orada xərc edəcəm də. Toparlasaq qızıl məsləhətlər dollar olsun üstünüzdə. Nəsə hərəkət etmək istəyirsinizsə $200 var. Götürün və aeroportda dəyişməyin. Aeroportda dəyişməyinizə ehtiyac yoxdur. Nəsə lazım olsa bir 100-lük dəyişərsiniz maksimum. Ondan çox dəyişməyin. Şəhərin içində daha yaxşı mədənliklə dəyişirlər dolları. Bu da qızıl məsləhətlərdən. Bu qədər. Evet, yəni çox da çətin deyil. Biraz görmək lazımdır. Çətin deyəndə də ki, bir dəfə də çətin olsun da. Görün də. Dəqiq belə bura. Bitdi. Bitdimi? Əsnədə toparlayıb sağollaşın. Şiddətlə tövsiyə edirik. İstanbula mütləq gedin və siz də öz videolarınızı bizlərlə bölüşün. Və bu videoda rəylər yazın. Ola bilər sizin sualınız var, amma bizim indi axılımıza o sual gəlməyə bilər də bu dəqiqə. Atmosfer başqadır. O sualları biz cavablandırarıq. Və xüsusilə də hamısına cavab verəcəyik. Narahat olmayın. Sağ olun, sağ olun. Əsnədə Rəsul. Sən çox danışdın, yetiş otu ver.